Zakir Hasanov yerəxtəki tutsun ey haytnə Türkiyənin qutsa birvaz qaqaqaqan yev baroyakan acaqçıtsan hamar. Adurvecanakan banaki qoğumi saxtanakin hasnəli qorcum. Mehteran mamuti hamayrgi jamanak vora asume Adurvecanum. Zakir Hasanov yerəxtəki tutsun ey haytnə Türkiyə çıca birvaz qaqaqaqan yev baroyakan acaqçıtsan hamar. Nəşvelə vor Adurvecani haxtanak vor və nişume yev bayrakan Türkiyə jığort etmiyasin. İz Türk Adurvecanakan yev bayrutunun han portakaliyev. Sizleri ve kardeş Azerbaycan halkını da buradan sevgiyle, saygıyla, hürmetle selamlıyorum.